İsraillə Birləşmiş Ərəb Əmirlikləri arasında diplomatik münasibətlərin tam yoluna qoyulması barədə saziş imzalanıb. Reuters istinadən xəbər veririk ki, ABŞ prezidenti Donald Trump'ın vasitəçiliyi ilə bağlanmış sazişə görə İsrail ilhaq etdiyi mübahisələr doğuran Qərbi sahil ərazisi üzərindəki suverenlik iddialarını dayandırır. Ağ evin rəsmisinin verdiyi məlumata görə hər üç tərəfin iştirakı ilə uzun müddətli danışıqların nəticəsində ortaya çıxarılan saziş bugün ABŞ prezidenti Donald Trump, İsrailin baş naziri Benjamin Netanyahu, Əbu Dabinin Vəliəhd şahzadəsi Şeyx Məhəmməd bin Zayed Əl-Nahyan arasında telefonla rəsmiləşdirilib. Bu hadisəni Twitter hesabından bugün böyük sıçrayış var. İki böyük dostumuz İsrail və Birləşmiş Ərəb Əmirlikləri arasında tarixi sülh sazişi şəklində səciyyələndirən Trump belə şərh edib. Hamı bunun qeyri-mümkün olduğunu deyirdi. 49 ildən sonra İsraillə Birləşmiş Ərəb Əmirlikləri diplomatik münasibətlərini tam olaraq normallaşdıracaqlar. Onlar səfirlik və səfir mübadiləsi apararaq sərhədyanı əməkdaşlığa başlayır. Benjamin Netanyahu da Twitter hesabından bu hadisəni İsrail dövləti üçün tarixi saziş kimi dəyərləndirərkən, Əbu Dabinin Vəliəhd şahzadəsi eyni şəkildə bunun İsrail tərəfindən Fələstin ərazilərini ilhaq edilməsini dayandıracağını diqqətə çatdırıb. Tərəflər sazişin yaxın şərqdə sülhün bərqərar olması üçün töhfə olacağını qeyd ediblər.